Balakəndə narkotik vasitənin təsiri altında avtoxiliqanlıq edən sürücülər saxlanılıb. Balakən rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə narkotik vasitələrin təsiri altında nəqliyyat vasitəsi idarə edən və digər hərəkət iştirakçılarının da sağlamlığı üçün ciddi təhlükə yaradan sürücülər saxlanılıb. Rayonun Mahamalar kəndi ərazisində hərəkətdə olan VAZ-2107 markalı avtomobilin sürücüsü davamlı şəkildə yol hərəkəti qaydalarını pozduğu üçün polis əməkdaşları tərəfindən ona saxla əmri verilib. Lakin o əmrə məhəl qoymayaraq təhlükəli manevrlərlə qaydaları pozmağa davam edib. Nəqliyyat vasitəsi dayandırıldıqdan sonra sürücü və sərnişinlərin narkotik vasitə qəbul etmələrinə dair şübhələr olduğundan həmin şəxslər polis şöbəsinə gətiriliblər. Yoxlanışa apardılar. Qanımızdan narkotik maddə çıxdı. Bilmirdim mən. Avtomobili belə idarə etmək olar. Qonşumuz əlinin maşınında bizi xahiş elədik. Evə salsın, yol üstü üzərimdə olan narkotik vasitədən istifadə elədik. Polis əməkdaşları yaxınlaşdı. İş başında tutdular bizi. Keçirilən digər bir tədbir zamanı isə narkotik vasitənin təsiri altında sükan arxasında əyləşib, piyadaların həyatı üçün təhlükə saçan Mahamalar kənd sakini Abdullah Osmanov istifadəsində olan Opel markalı avtomobillə birgə saxlanılıb. Tibbi müayinədən keçirilən həmin sürücünün marihuana qəbul etdiyi məlum olub. Polis əməkdaşları saxladı, əməkdaşları idi. Bundan bir ay qabağa tapdığım bir yoldan bir balaca marihuana qurudulmuş. Onu istifadə eləmişdim. Ondan sonra test elədilər, gördülər ki, bəs testdə məndə narkotik var. Marixana çəkmişdim. Faktlarla bağlı Balakən rayon polis şöbəsində toplanmış materiallar hüquqi qiymət verilməsi üçün məhkəməyə göndərilib.